gəlir, odur. Baxın. İsa Məsih, İsa Məsih, yalvarıram, mənim bircə qızımı xilas elə. Ağa, ona rəhm elə. Cəmi 12 yaşı var, ölür. Yalvarıram, mənimlə gedək. Yayır, çox təəssüf. İsa Məsih. Yayır, qızın öldü, müəllimi də ana rahat eləmə. Qorxma, inamın olsun, qızın yaşayacaq. Ağlama, o ölməyib, yuxuya gedib. Qızım, oyan. Ona yemək verin. Qulaq asın. Bu hadisə barədə heç kəsə deməyin.